Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində Kristal 1-də belə bir otaqlı ev satılır. Ev kreditlə satılır. 18 min qabaqca ayı 378 manat. 12 ili qalıb. Bu zalıdır. 40 kvadratdır. Döşəməsi parketdir. Kombisi var. Mərkəzi yolla 200 metr içəridədir. Bu salon üzəyidir. Gördüyünüz gibi kabinəsi var. Unitazlı duşu var. Bu mətbəxidir və mətbəx mebelidir. Mətbəxdən balkona yolu var. Bu balkonudur. Bu kombi balkonu quraşdırılıb. Bir də qaz sayğacıdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.